Əziz Az baş, əlbəttə səvarcı başmaq xaydıvan ehtiyacı şəstə. Ancaq az əziyyətim kaşa, ön xanımın əziyyətişin kaşa, uman. Bu da امانی فیضیاب بکه مجاز دادم که اگر bu məclisdə Bakon divizisi Aslıxan çımıqı ta akani incimi şabuni əsas avunin çünki amani avun təmsil kardan çama ruhi çama milli ruhi avun təmsil kardan Natavan xanım xahiş kardam Natavan xanımı folklor aləmiyə hammakasında nə ki Azərbaycanda şərq aləmində folklor aləmində Natavan xanımı məxsusi rol şəstə, nom şəstə. Gələ alqış bu Natavan xanımı. Bir. Bəli. Xahiş kardam Natavan xanım. İşte xaydıvı budan ançanda şımani məmnuniyyətlə məvəsimin inşallah. Çox sağ olun, Allah razı olsun. Axşamınız xeyir. Allah xeyir versin, çox mübarək. Bir anlığa mən bu həyətə girəndə, burada bu kollektivləri görəndə, yəni Lənkəranın Səfaradı kəndinin nənələrini gördüm və Astaranın Kakalos kəndinin Avasur ansamblını, kollektivini gördüm. Bizim kollektiv Halay Folklor Xalq Kollektivi 1965-ci ildən fəaliyyət göstərir. Yaradıcısı mənim anam, SSR Mədəniyyət Əlacısı Ümbülbanı xanım rəhmətli Cəbiyeva tərəfindən yaradılıbdı. Çox sağ olun, Allah razı olsun. Ölənləriniz rəhmətli. Mən özümü burada toyda yox. Mən özümü burada Azərbaycan Talış Cəmiyyətinin dövlət tərəfindən keçirilən ən ali bir məclisində hiss edirəm. Çox gözəl bir tədbirdir. Çox gözəl bir məclisdir. Hər kəsə nəsib olmayan, hər cavana nəsib olmayan, hər cavanın yəni həyatında belə bir məclisin olmağı mümkün deyil. Belə bir məclis olmaq üçün çox ali bir, yəni övladın çox ali bir valideyni olmalıdır. Çox dəyərli bir valideyn olmalıdır. Çox savadlı bir valideyn olmalıdır. Bizim Talış cəmiyyətinin övladları, yəni Rusiyada, Moskvada, Sankt-Peterburqda, Rusiyanın başqa-başqa şəhərlərində Talış cəmiyyətinin üzvləri, ora rəhbərlik edənlər bizim bu mədəniyyəti yaşadırlarsa, Talış mədəniyyətini yaşadırlarsa, biz çox fəxr edirik. Fəxr edirik ki, bizim elimizin övladları xarici dövlətlərdə belə yəni dinimizi, imanımızı, Talış mədəniyyətimizi yaşadırlar. Biz də dünyanın 35 xarici səfərlərində olmuşuq. Dünya şöhrətli bir kollektivik. Mənim şəxsən özüm bu məclisdə iştirak eləməyim mənim üçün çox böyük bir mükafatdır. Aldığım ən gözəl mükafatlar içində, dövlət tərəfindən aldığım ən gözəl mükafatlar içində ən ali mükafatım, ən ali məclisim bugünkü məclisdir. Allah sizə xeyir versin. Xoşbəxt olun balalar. Hər zaman xoşbəxt olun. Heç bir zaman xoşbəxtlıq üçün gəzməyin. Xoşbəxtlıq özü sizin qapınızı döysün. Evinizin mehmanı olsun. Sizi o qədər sevsin ki, sizə o qədər dəyər versin ki, sizin mədəniyyətinizi, sizin tərbiyənizi o qədər ürəkdən qəbul etsin ki, ailənizin bir üzvünə, bir övladınıza çevrilsin və heç bir zaman sizi tərk etməsin. Xoşbəxt Amin. olun. Və sağ olun. Чղашанг шинэ тулушазывун. Жығыбызын afşın toluşazıvun. Məxməri xarə, dıl ədəm yarə. Hər dardı çarə toluşazıvun. Toluşun handan, dıl kabubkardan, butun handamın toluşazıvun. Toluşun məhulda və hürmətisi. Toluşa əğlun ku və qeyriyətisi. Toluşa kinun ku və həyuhısı. Butun handamın toluşizivun. Toluşun handan. Dıl kabubkardan. Butun handamın toluşazıvun. İcazə versəydiniz, Talış dilində bir mahnı canlı-canlı oxuyardım. Чы qəşəng toloşi zvon. Чığımızın afşını toloşi zvon. Məxməri xarə, diladəm yarə. Məxməri xarə, diladəm yarə. Məxməri xarə, diladəm yarə. Har dərdi çarə, toloşi zvon. Toluşun handan, dil kabub kardan. Toluşun handan, dil kabub kardan. Toluşun handan, dil kabub kardan. Botunu handan, toluşi zvon. Botunu handan, toluşi zvon. Toluşun məhulda be hürmət se. Toluşa ağlın ku be xeyriyyət se. Toluşu ağlın ku be hayat se. Məxməri xarə, diladəm yarə. Məxməri xarə, diladəm yarə. Toluşa kin ol ku be hayoğı se. Toluşa kin ol ku be hayoğı se. Botunu handəm, toluşi zvon. Botunu handəm, toluşi zvon. Toluşun handəm, dil kabub kardan. Toluşun handəm, dil kabub kardan. Toluşun handəm, dil kabub kardan. Botunu handəm, toluşi zvon. Botunu handəm, toluşi zvon. Toluşun